10 noyabr Türkiye'de Atatürk'ü anım günüdür. Türkiye Cumhuriyeti'nin qurucusu Mustafa Kemal Atatürk'ün vəfatından 85 il ötür. Bununla bağlı qardaş ölkənin hər yerində anım mərasimləri keçirilir. Prezident Recep Tayyip Erdoğan və digər dövlət rəsimləri Ankara'da Atatürk'ün mavzaliyini ziyaret edib. Səhər saatlarından başlayaraq Böyük Öndərin xatirəsini yad etmək üçün İstanbul'un Dolmabahçe Sarayına da insanlar axışır. Atatürk'ün 1938-ci il noyabrın 10-unda əbədi olaraq gözlərini yumduğu otaqda fəxri qaravul düzülüb. Saat 09:05-də sarayın önündə boğazda dayanmış gəmilərin fiti səslənib.